Ukrayna silahlı qüvvələri ruslara məxsus 2 hərbi baza və 1 sursat anbarını məhv edib. Yeni xəbər xəbər verir ki, bu barədə Odessa vilayətinin hərbi administrasiyasının rəhbəri Sergey Bratçuk məlumat yayıb. Onun sözlərinə görə məhv edilən bazalardan biri Topmak, digəri isə Popasna şəhərində yerləşir. Bundan əlavə, Xerson vilayətinin Berislav rayonunda sursat anbarı hədəf aldı. Avropa İttifaqı Şurası Prezidenti Charles Michel'in oktyabrın 31-də Brüssel'de keçirilən üç tərəfli toplantının ardından yaydığı yazılı açıqlama Ermənistanda soyuq duş effekti yaradıb. Redaktor Vaz xəbər verir ki, onun bəyanatda Qarabağdan bir kəlmə danışmaması ermənilərin böyük təşvişə düşməsinə səbəb olub. Erməni mediasında yayılan xəbərə görə sentyabrın 1-də jurnalistlərə müsahibəsində Ermənistan blokundan olan deputat Andranik Tivanyan da təsdiq edib.